Vallah mümkündür. Vallah mümkündür ki Zeynəbə naməhrəm deyə, naməhrəm görə. Mümkündür, vallah mümkündür. Və bizim Zeynəblərimizi bəs niyə naməhrəm görür? Hə, ki bu dərsi alay bu günləri bəsimizdir. Hələ nəinki görmək, təəssüflər olsun. Vay müsibətə, bizim Zeynəblərimiz kişilərin qabağında oynayır. Budur, budur Zeynəb, budur Hüseyn, budur Hüseynçilik, budur. Zeynəb kişilərin qabağında oynayır. Valla hər birimizin ana bacısı bizim üçün xanım Zeynəbdir. Nəinki təkcə öz ana bacım, bütün elimin, kəndimin, obamın qızları mənim Zeynəbimdir, bacımdır mənim. Və hamımız da belə olmalıyıq. Budur Musa, budur Hüseyn, İmam Hüseyn bunun üçün can verir. İmam Hüseyn can vermir ki 10 gün oturasan məsciddə ancaq 2 dənə mərsiyə qulaq asıb gedəsən. Yox, vallah yox, and olsun Allaha yox. Hüseyn bunun üçün can verir. Bunun üçün can verir ki hamımız bir-birimizin Zeynəbi olun. Bir-birimiz üçün Əbəlfəz olun, qardaş olun. Cavanlar siz üçün Əli Əkbər olsun, Qasım olsun, Əziz olsun. Bizim Zeynəbimiz naməhrəm kişilərin qabağında rəqs eləyir. Biz de dayanıp tamaş eləyirik. Sonra deyirik ki biz Hüseynçiyik. Allah yalancıya lənət eləsin. Hüseynçi dörsün. Vallahi Hüseynçi dör o adam. Mümkün deyir ki bu. Hazreti Zeynəb Ömər bin Sədə deyir Allah üzvü qara eləsin. Dünya və ahirətdə. Bunlar məni dəviyə mindirəcək. Bunlar. Xanım Zeynəb salamullah əleyha bütün əsirləri mindirdi dəviyə. Özü mindirdi. Yaxına buraxmadı. İmam Zeynəlabdin ağanı gətirdi, dedi ki, ağam, gəl səni də mindirim dəviyə. Bunu deyəndə İmam Zeynəlabdin ağa qeyrəti və qurban olum, qeyrətinə sığışdırmadı. Dedi, bibi can, sən özün minginən. Mənlə işin olmasın. Xanım Zeynəb dəviyə yaxınlaşanda, çünki qadın, uşaq dəviyə minəndə gərək kimsə ona kömək eləyə. Hündürlüyünə görə bu da adət. And ola Allaha, Allah rəhmət eləsin, Xacə Xairini yazır, Məali Sibteyindən, deyir, Xanım Zeynəb üzün çöndərdim Kərbala meydanına, dedi, Qardaşım Əbəlfəz, Əntəlləzi ərkəbtəni ələn naqəhinəl xurucu minəl Mədinə. Dedi, qardaşım Əbəlfəz, mən Mədinədən çıxanda sən məni dəviyə mindirmişdin. Bunu deyəndə and ola Allaha tarix yazır, deyir, İmam Zeynəlabdin ağa durdu ayağa. Əsə-əsə dedi ki, bibi can, ürəyimi yandırdın, qəlbimi yandırdın. Ancaq tab eləyə bilmədi, ağa yıxıldı yerə. Bir Fizzə xanım, xanım Zəhranın kənizi, o da Kərbalada əsir idi. Fizzə xanım gəldi xanım Zeynəbi, mindirdi dəviyə. Ancaq İmam Zeynəlabdin ağaya gələndə isə qoydular ağanı bir yəhərsiz dəfənin üstünə. Ağa qızdırma, o qədər qızdırmalı idi ki, taqəti olmadı dəvə üstə qala. Gəlib Ömər ibn Sədə dedilər ki, bu Hüseynin oğlunu qoya bilmir yaxı. Dedi, onu qoyun və ayaqlarını da möhkəm zəncirləyin.